والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. الله تعالى قرآن الكريم ده بيقول: وما كان لمؤمن ولا مؤمنة إذا قضى الله ورسوله أمرا أن يكون لهم الخيرة من أمرهم ومن يعص الله ورسوله فقد ضل ضلالا مبينا. أحزاب سورة 36 آية. الله تعالى بو şərifli və pak və müqəddəs ayədə buyurur ki, Allahın və onun rəsulunun əmr etdiyi şeylərdə nə mömin kişilərin, nə də mömin qadınların haqqı yoxdur ki, seçim etsinlər. Allah və rəsulunun əmrinin qabağında mömin qadınlar və kişilər seçim haqqına malik deyirlər. Seçim yapmadan onların əslində seçim yapmağa ixtiyarı yoxdur. Təslim olmalıdırlar. Və mən yəsi Allah və rəsuluhu. Kim Allahın əmrlərinə və rəsulunun Muhammed sallallahu əleyhi və səlləmin əmrlərinə tabe olmazsa, təslim olmazsa, rədd edərsə, asilik göstərərsə, açıq-aşkar zəlalətə getmiş olar. Bu baxımdan bilmək lazımdır ki, şəriətdə olan ilahi əmrlərin hamısı bəşəriyyətin mənfəətinə görədir. Allah-u Teala elə bir şeyi əmr etmir ki, onun arxasında, onun tətbiqatında mənfəət bəşəriyyətə məxsus olmasın. Allah-u Teala bəşəriyyəti elə şeydən çəkindirmir ki, ondan çəkinməkdə əsas mənfəət məxluqata, bəşəriyyətə qayıtmasın. Allahın əmrlərindən biri də möminət qadınların şərəi hicabla örtünməsidir. Allah Taalanın əmrlərindən biri də inanan möminət qadınların şərəi hicabla örtünməsidir. Hər hansı bir qadın Allaha və onun rəsuluna inanan qadın əgər Allah və rəsulu bəyan edən şəkildə örtünmürsə Allaha və onun rəsuluna qarşı çıxmış olar. Allaha və onun rəsuluna qarşı çıxmış hesab olunur. Asi sayılır. Günahkar sayılır. Və özünü Allahın asilərə və zalimlərə vəd etdiyi cəhənnəm əzabının təhlükəsinə atmış olur. Ona görə, möhtərəm qardaşlar, hər bir kişi, hər bir mömin, hər bir Allaha inanan şəxsiyyət məsul olduğu qadınların örtünməsi üçün çalışmalıdır. Müsəlman gərək çalışsın ki, anası şərəi hicab geyinsin. Bacısı şərəi hicab geyinsin. Qızı şərəi hicab geyinsin. Zövcəsi, həyat yoldaşı şərəi hicab geyinsin. Əgər bu qadınlara qarşı kişi öz üzərində olan məsuliyyəti yerinə yetirməzsə, qiyamət günü bundan sorumlu olacaq. Qiyamət günü bundan sorumlu olacaq. Möminlər başqalarından çox şeylə seçilir. Onlardan biri də qeyrətdir. İffətdir. Həyadır. Namusdur. Ona görə qardaşlar, hər kişi öz üzərinə düşən məsuliyyəti yerinə yetirməlidir. Üzərində olan qadınların
haqlarında. Üzərinə hansı qadının məsuliyyəti düşürsə, onun şərəi hicab geyinməsi üçün çalışman lazımdır. Əksi təqdirdə sən özünü təhlükə atmış olursan. İkinci tərəfdən bütün inanan qadınlar gərək özlərini aldatmasınlar. Şəriətdə hicab var, dini hicab var və onun Quranda və sünnədə vəsfi gəlmişdir. Hicab dərini örtmək demək deyil. Bir insan dərisini örtür, bu hicab deyil. Bunu nəyə görə deyirəm, hicab deyil? Çünki əksər hallarda bugünkü gündə möminət qadınların və yaxud da hansı ki onlar möminət qadınlardır deyə vəsf olunurlar, onların geyindikləri hicablara baxsaq, nəzər salsaq, görərik ki, şərəi deyil. Ya dardır, ya nazikdir, ya şəffafdır, ya da gödəkdir, ya da şöhrət paltarıdır. Bəzilər elə bilir ki, bəzi qadınlar elə bilir ki, televizorlarda, qərb kanallarında verilən modalardan ibarətdir şərəi hicab. Qərb ölkələr ha vaxtdan bəri şərəi hicab üçün, nə vaxtdan bəri şərəi hicab tikməyə çalışıblar və yaxud da qərb ölkələrində insanların şərəi hicab geyinmələrini istəyiblər. Nə vaxtdan bəri? Bəzi tükanlara girəndə görürsən ki, bəzilər deyir ki, Fransız hicab istəyirəm, Fransız hicabı. Fransızlar nə vaxtdan bəri hicab geyinməyə həris olublar? Fransalı qadınlar nə vaxtdan bəri hicab geyinməyə həris olublar? Eləcə də başqa qərb ölkələridir. Televizorda yayınlanan müəyyən vəsflər, müəyyən cür baş çalmaları, geyimlər, hicab deyə qələmə verilən, mediada göstərilən bunlar gerçəkdən, həqiqətən şərəi hicabdır mı? Mən demirəm ki, hamısı şərəi hicab deyil. Lakin əksər modalarda göstərilənlər dini hicab deyil bunlar. Dizdən yuxarı hicabdır, dizdən aşağıda şalvar. Və yaxud da görürsən ki, topuğa qədər uzun paltardır, hicab şəklində və iki qıraqlarından kəsikləri var dizdən yuxarıya qədər. Şərəi hicab deyil bu. Və yaxud da o vəsfdə tikilib ki, çiyini və alt yanı eyni məsafədə, eyni miqdarda orta hissəsi çox nazikdir. Şərəi hicab deyil bu. Şərəi hicabda məqsəd bir qadın öz irzini, öz bədən quruluşunu naməhrəmlərdən qorumaqdır. Bədən quruluşunu naməhrəmlərdən qorumaqdır. Ona görə əgər bir qadın bədənini dar paltarla örtərsə, dərisini dar paltarla örtərsə, bu qadın şərəi hicab geyinmiş olurmu? Şərəi hicab geyinmiş olmaz. Çünki hicabın hədəflərindən, məqsədlərindən biri qadın öz bədən quruluşunu naməhrəm kişilərdən qorunmasıdır. Ona baxmasınlar deyə. Ona baxıb həzz almasınlar deyə. İnsanları fitnəyə salmasın deyə. Hicabda məqsəd budur. İffətdir. Əsas namusdur hicabda məqsəd. Dərini örtmək deyil. Fitnənin qarşısını almaqdır. İnsan cildində canavar məqsədli olan günahkar insanların şərinin qarşısını almaq da əsas məqsəd budur. Ona görə məhrəmlərin yanında hicab vacib deyil. Çünki məhrəmlər öz məhrəmlərinə pis nəzərlə baxmırlar. Və onlardan fəsad və əxlaqsızlıq ehtimalı törənməsi çox azdır. Ona görə qadın məhrəmlərinin yanında şərəi hicab geyinmir və bu qadından tələb olunmur. Və həmçinin qadınların yanında. Lakin naməhrəmlərin yanına çıxanda
pis gözlü, pis qəlbli insanların yanına çıxanda qadın iffətini qorumalıdır. Nə çox görürük bugün bazarlarda, bəzi müsəlman ölkələrində, bəzən yollarda, məscidlərdə başlarını örtüblər, özləri də şalvardadır. Başları örtülüdür, özləri də cins şalvar geyiblər. Hicabdır bu. Hicab deyil. Bu istihzadır hicabla. Bu şəriəti öz zövqünə uyğun yozmaqdır bu. Şəriəti öz zövqünə, öz istəyinə kimi tərəf yönləndirməkdir bu. Rasulullah sallallahu aleyhi ve sellemin zövcələri, nə də sahabələrin zövcələri belə hicab geyinməyiblər. Belə hicab geyinməyiblər. Nə də şəriətdə belə hicab yoxdur. Hicab təpədən dırnağa qədər qadının örtünməsidir. Geniş bir paltarla, dar olmayan bir paltarla, dərini göstərəsi səviyyədə nazik olmayan, dərini göstərəsi səviyyədə nazik olmayan bir paltarla, topuqdan aşağı örtmək şərti ilə və şöhrət paltarı olmayan.